veriblər Heydər Əliyev fondundan gələnləri öz adamlarına. Bu da gözlərinə mən dedim ki, şikayət eləyəcəm ondan sonra qurunma banan karobkasında Heydər Əliyev fondundan göndərirblər. Banan karobkasında nə vaxtdan bu Heydər Əliyev E fond deyə Banan Karapaxında product paylaşır. Mənə maraqlıdır. Yardımlı rayonunda yaşayan videoblogger Cəlil Zavidovun verdiyi məlumata görə, onun evinə Heydər Əliyev Fondu adından Banan yeşiyində yardım məqsədli ərzaq göndərilib. O iddia edir ki, həmin fond tərəfindən gələn yardımlar Yardımlı rayon bələdiyyə sədri tərəfindən yeyilib. Onu susturmaq üçün isə öz ciblərindən ərzaq alıb Heydər Əliyev Fondunun adından göndəriblər. 2-3 gün bundan qabaq Yardım rayonunda Heydər Əliyev fondundan gəldilər e, payoqları deyə, məsələn, kasıb e, təbəqələyə Heydər Əliyev fondundan paylandı, paylar. Mən də rayon e, bələdiyyə e, kənd səvi, şəhər səfetin gördüm və soruşdum. Dədim ki, bu nə tərolu? İkinci qrup əlil qardaşım var mənim. Ona yardım düşmür. Bu 190 manatı öz adamlarınıza belə Yəni paylar satılır bu yerdə də. Yəni faktıdır da bunlar çıxartdıq üzə. Bələdiyyə sədri oğurlayır, kənd səviyyəti oğurlayır. Bunları biz üzə çıxartdıq. Mən də dedim ki, sizin elədiklərinizi elə, elə təzədən şəhaya göndərəcəm mən. Hmm, e, Heydər Əliyev fonduna deyəcəm və gəlib yurdumda araşdırsın. Görək bu kimə düşür, kimə düşmür. Bu gün nəri bularnəyinib. Bu günləri bu günləri indi bu gün ay necəsidir? 23-ündə 3 gün bundan qabaq pay paylanıb 23-ündə mənim üçün e, mənim üçün yox, daha doğrusu qardaşım üçün e, Banan karobkasında Heydər Əliyev fondundan, Heydər Əliyev fondundan Banan karobkasında e, produkt göndəriblər. Görəsən Heydər Əliyev e, fondu na vaxtdan Banan Karabqasında e, pay verir cəmata. Bu təzə qanundur. E, Təzədən baxaq bunun qiymətinə. Məsələn, Heydər Əliyev fondu qiymətinin e, bunun üstünə qiymət vurub. Qo mən bunu yaxşıca çəkim. E, 1 manat 50 qəpi. Burda düşür yoxsa düşmür görək. Işıq düşdüyünə yaxşı düşmür. Baxacıq. Baxın 1 manat 50 qəpi. Qiymətlərdir. Məsələn Sağ olsun Heydər Əliyev Fondunun idarə edənlər. Qıymətli mallar göndəriblər. Məsələn baxaq bunlar hansının üstündə yenə qiyməti var. Yəni bu sağ olsun hər tərəfli işlərini görürsüz. Qiymət çaqızlarda üstündədir. Sağ olun. Baxaq bunlara. Nə? Qiymətlər yadı hamsının üstündədir. Bu yəqin ki obanın malıdır. Rayon, Yardımların obasından. AD elan məlumatına görə Azərxan deyib bunu göndərib. Azərxamiyev elədir qanunsuzluqların üst ört-basdır elir, banan karobkası ilə cəmaatın başını alladır. Bax bu da düyünün qiyməti. Yəqin Mehriban xanım yazdırıb ki, 1 manat 90 qəpi düyünün qiyməti. Manni qoyub 1 manat 50 qəpi. Yəni bunları Heydər Əliyev fondun idarə edənlər bu qiymətləri qoyub göndərib də yəqin ki, yardım rayonuna, Zavidov Adil üçün, 2-ci qrup Əliyev üçün. 190 manatı bu payları veriblər Heydər Əliyev fondundan gələnləri öz adamlarına. Bu da özlərinə mən dedim ki, şikayət eləyəcəm ondan sonra qurunma banan karobkasında Heydər Əliyev fondundan göndərirəm. Banan karobkasında nə vaxtdan bu Heydər Əliyev fondu banan karobkasında product payları. Mənə maraqlıdır. Görüm hələ həqiqətən burada da yazılar, yazı yazılıb. Yəqin ki, mənə məktub yazıblar, bizə məktub yazıblar Heydər Əliyev fondundan.